Herkese salam dostlar, qorxu klubuna birinizə bu gün idrə təbəqə zamanı növbəti bir videosunu çəkirik dostlar. Bu günləri belə bir proqramla qarşılanıb. E, bu proqram necə qazandırır dostlar? Burda qoyurlar. Yəni qazandırır. E, Mənim balansında görsəniz 9465 qoyun var. E, yəni 10.000 qoyun çatanda rubluna dönüşəlir təbii ki. Necə qazandılar? Mənisə videonun açıqlanır beləməsində e, belə qoyacağam linkə daxil olacaq siz telegram, Telegrama Telegrama göndərəcək. Telegramda dostların yətimi lazım deyincə onda sizə e, burada Telegrama göndərməsin sizə belə bir e, pəncərə açılacaq. Davranmağınız da gördüyünüz kimi bu formada belə bir pəncərə açılacaq. <coughs> Necə yükləmək lazımdır bunu deyirəm burada qoçt quraşdırma bölməsi var. Yəni belə də klik eləyirsiniz burada skaçatnı quraşdırma bölməsi var. Bu skaçatnı quraşdırma bölməsinə likliyənə sorburdu aç bölməsini aç bölməsini açandan sonra sizin telefonunuzda 8 MB də bir proqram yüklənəcək. Təbii ki, proqramın apelyasiyası bu formatda olacaq. Yəni üz görünüşü bu formatda olacaq. Göstərəm sizə ki, bu düymə ona daxil olub özunuzda görsün. Bura zərəbata bölməsi var. Zərəbata bölməsindən klikləyərək 10 saniyə, 15 saniyə bizə reklamlar açılacaq bu cürlən. Yəni gözləyirik hal-hazırda reklam çıxandan sonra bizə saniyələr keçəcək. 15 saniyəni quza, 20 saniyəli reklamlar keçəcək bizə. Bunların reklamlara baxaraq bun qarşılığında bizə coin verəcək. Minimum çəkim limitini göstərəcəm sizalarda 20000 coin-i fiat hesabına dönüştürür dostlar rubl şəklində. Yəni təbii ki çox sadə bir şeydir. Yəni sonsuza qədər reklama baxsan, reklam bitmir. Yəni öz əlinizdə də istəyirsiniz sonsuza qədər baxın, yəni bitmir reklam. Burada coin verir ə e, coin biticədə sizin balansınızla bir-birə alış-veriş toplanır. Gözləyir bir sağınızda reklam bitsin. Bundan sonra davam edək videomuzu. Hey dostlar, reklamlar bitdi. Reklam da bitəndən sonra belə gördüyünüz kimi hələ sağ tərəfdə X bölməsi var. X bölməsindən bir də klikləyəri. Bizim başınız gördüyünüz kimi e, müəyyən bir tələb coin yığıldı. Və yenidən biz yenə reklam baxaq. Hal-hazırda mənim balansımda e, 9476 coinim var min səkim üçün 20 min qoyulmalıdır. Sarabata bölməsin üstündə bir dəfə klikləyirik. Görürsüz, 10 saniyə reklam açıldı. Burada hələ siz görürsüz. Yuxarıda sağ tərəfdə reklamların sayı saniyəsi gedir. Saniyə bitəndən sonra bizim balansımıza qoyulacaqan dostu göstərəcəm. Və dostlar gördüyünüz kimi 11 qoyun bizim balansımıza gəldi. Və yenidən qıstıb bilməsinə klikləyərək balansın gördüyünüz kimi e, 20 min qoyun olsa, dostlar burada pivot bölməsinə, pivot bölməsinə bir dəfə klikləyirik bizi göndərir Telegram səhifəsinə. Bizi Telegram səhifəsinə göndərəndən sonra daxil olub belə düymə ilə vururuq, göndərir bizi Telegrama və yenidən Telegrama daxil olandan sonra dostlar burada gördüyünüz kimi mən də hal-hazırda e, başla düyməsi var. Mən təklif eləmirəm, dostlar fərq etməz biz üçün. Payre bölməsinə belə fikir eləyirəm. Göstərir burada Payre hesabı. E, Payre hesabını yazın. E, siz də dostlar Payre hesabını yazaraq öz e, balansınıza, yəni 20 min qönəlmədə öz qanşınıza ata bilərsiniz. Yəni ki burada dostlar ki e, Kivi hesabı da var, Pay hesabı da var. Mən Pay hesabını önərlərəm sizə. Kivi hesaba verifikasiyası olmasa getmir. Ona görə məsləhətim budur ki, siz də Pay hesabı ilə istifadə edəsiniz. Dostlar çətin bir şey yoxdur proqramda. Yəni çox sadə bir proqramdır. Sadəcə e, linkdən qeydiyyatdan keçərək başlayırsınız. E, Skaça tərməsini klikləyirsiz. E, 7.64 tamam MB-lıq bir Proqramdır. proqramı proqramı işlədirsiz, proqrama daxil olursuz, heç bir qeydiyyat istəmir. Sarabata bölməsinə bu klik edirsiniz bir dəfə. Sonsuza qədər reklam verir dostlar. Yəni nəzərəvəzə çatdırım ki, reklam sonsuza qədərdir. 10 saniyəlik, ən çoxu e, 25 saniyəlik, 30 saniyəlik o reklam olur. Yəni onuncu olmur. Onsuz ən çox da 10 saniyəliklər gəlir. Və bizim qalanımızda coinlər atır və X düyməsini klikləyərək yenidən girişə aid Sarabata bölməsinə. Sarabata bölməsinə dostlar qazanır. Videomuz bu qədərdir. Növbəti videolarda inşallah görüşərik. Çox sağ olun, hələlik.